بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Birincisi, əziz və dəyərli qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə ucu və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsib edir. Həqiqətən də Allah Subhanahu və Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. İlk öncə Allah Subhanahu Teala'ya sonsuz sayda həmdsənalar olsun ki, Rəbbimiz bu günü toplanıb Allaha zikr etməyi və onun Rəsulü Muhammed sallallahu aleyhi və səlləmi xatırlamağı bizlərə nəsib edib. Bu neymətə görə Rəbbimizə sonsuz sayda həmdsənalar olsun. Və Allah sonsuz sayda şükürlər olsun ki, Allah subhanahu teala verdiyi neymətlər sayəsində Allah teala bizləri qəlblərimizi birləşdirib, bizləri qardaş edib. Və dua edirəm ki, Allah subhanahu teala bu məclisimizi İslam ümməti üçün, Muhammed ümməti üçün xeyirli, faydalı və bərəkətli dəstlərdə insin. Həqiqətən də mövzular çoxdur qardaşlarım, hansı ki müsəlmanların ehtiyacı çoxdur o məsələlərə. Hətta ola bilər ki, elə məsələlərdir ki, daima eşitmişik, çox qulaq asmışıq o dərslərə. Amma görürsən ki, xatırlamağa həmişə ehtiyac var. Məsələn, valideyn haqqında, qohum əqraba haqqında, qonşu haqqında. Bunlar elə məsələlərdir ki, görürsən ki, gündəlik insan o şeylərlə qarşılaşır. Evdə sənin valideynləri yanındadır. Ona görə hər dəfə səni xatırlansın valideynin barəsində ki, dinimiz nədir? İnsan görürsən, unudur. İnsan unutqandır. Və yaxud da qohum, və yaxud da qonşu ilə münasibət necə olmalı? İnsan unudur. Ona görə də hətta təsəvvür edin ki, Allah Rəsulü dünyasını dəyişəndə Ömər radiyallahu anh inanmaq istəmirdi ki, dünyasını dəyişir. Hətta dedi, kim desə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ölüb, qılıncınla onu kəsər. Lakin Abu Bakr gəldi, radiyallahu anh, və ayətləri oxudu. Sən də öləcəksən, onlar da öləcək. Və biz səndən əvvəl və səndən sonra heç kəsə əbədi həyat vermir. Və Ömər radiyallahu anh deyir ki, elə bir birinci dəfə eşidib. Halbuki dəfələrlə eşidib onu. Bilir ki, hamı öləcək. Bilirdi ki, Allah Rəsulu da öləcək. Amma o anda ona inanmaq istəmirdi. Ona görə də insan da elədir. Görürsən ki, elə mövzular var ki, daima bizə təkrarlanmalıdır. Yəni, daima insan elədir ki, ona daima deyilməlidir ki, ta ki o insan öz nəfsini düzəltsin, nəfsini qorusun. Bu mövzulardan biri də qardaşlıq mövzusu, dində qardaşlıq mövzusudur. Yəni, müsəlmanlar bir-birlərinə qarşı necə olmalıdır, bir-birlərini necə sevməlidirlər. Ona görə də sələflər deyir ki, hər bir kəsə vermir, verilmir Allah üçün sevmək. O hədisdə gəlir. Allah Rəsulü buyurur ki, Allah üçün sevmək və Allah üçün nə etmək? Nifrət etmək. Yəni, bu hər adama verilmir. Və yalnız Allah Taalanın istədiyi və rəhm etdiyi kimsəyə verilir o, Allah üçün sevmək. Ona görə də deyir ki, gərəksə insan hər müsəlman özünə sual versin ki, mən öz qardaşımı Allah üçün sevirəm, yoxsa nəyəsə görə sevirəm onu, dünyaya görə sevirəm. Və yoxsa kimlərəsə görə sevirəm. Bu elə bir məsələdir ki, dəyərli qardaşlarım, o müsəlmanlar, yəni ki, Allah Subhanahu Taala bilir ki, bizləri Quran-ı Kərimdə bizləri qardaş edib. Və Allah Subhanahu Taala Muhammed sallallahu əleyhi və səlləm üçün deyir ki, sən dünyanın varını, dövlətini xərcləsəydin, onların qəlblərini birləşdirə bilməzdin. Amma Allah Taala deyir ki, mən onları nə etdim? Qardaş etdim. Bir-birlərinə sıx bağladım onları. Ona görə də müsəlman həmişə özünə sual verməlidir ki, həqiqətən də mən öz qardaşımı Allah üçünmü sevirəm, yoxsa ki, başqa şeyə görə sevirəm onu? Dünya malına görə, kimlərəsə görə sevirəm. Müsəlman bunu həmişə özünə sual verməlidir, daima. Və dediyimiz kimi də o hər adama nəsib olmur Allah üçün sevmək ki, hansı ki, hər adama verilmir. Ona görə də alimlər müəyyən səbəblər qeyd ediblər, hansı ki, əziz qardaşlarım, yəni Aleyhisselam, o səbəbləri gətiriblər ki, yəni insan bunları etdikcə Allah üçün sevəcək. Çünki bu sevgi ki var, Allah üçün sevmək var. Bir qardaşı var, Allah üçün sevmək var. Bu sevgi sonda insanı hara aparır? Cənnətə. Çünki bu sevginin sonu cənnətdir. Necə ki, Allah Rəsulü buyurur ki, sallallahu aleyhi və səlləm, yəni iman gətirmədikcə, birbirini sevmədikcə iman gətirmiş olmaz. Ona görə deyir ki, mən sizə elə bir şey öyrədim ki,
onu öz aranızda yaydığınız zaman bir-bir sevəcəkdir ki, salamı yayın birinizin arasında. Özü salamı yaymaq insanı sevgiyə gətirir və sevgi də o insanı hara aparır? Allah üçün sevməyə aparır, sonunda cənnətə çıxardır. İnsanı cənnətə salacaq o sevgi. Buna görə də çox vaxtı görürsən ki, yəni insan o sələflərin belə bir sözü var, deyir ki, insan sevdiyinin xətalarını, səhvlərini heç vaxt görmək istəmir. Əgər kimsə, kiməsə dərindən bağlanırsa, məsələn, sənin qardaşındır, din qardaşındır və sən onu Allah üçün sevirsən. Amma sən onun olan səhvlərini, xətalarına sən göz yumursan. Hətta gəlib sənə deyirlər ki, qardaş, sənin o qardaşın səhvlər eləyir, bu cür əməlləri var, Qurana ziddir, sünnəyə ziddir, amma sən onu görməyəcəksən. Sən onu görmək elə istəmirsən. Və əksinə görürsən ki, kim ki gəlir sənə nəsiyyət eləyir, ha, sənin qardaşın haqqıdır, sən olursa onunla düşmən. Olursa onunla düşmən. Yəni, bugünkü məsələlərə baxın, dəyərli qardaşlarım. Görün, müsəlmanları şeytan hansı hilə ilə, hansı oyunlarla oynadır. Məsələn, biri çıxır, deyir ki, mən alimləri qoruyuram, alimləri qorumaq lazımdır. Başlayır, qarşı tərəfin ağzına gələn deyir. Alimləri də söyür, orada olan tələbələri də dil uzadır. Sıra müsəlmanları da yıxı sürüyür. Amma bunun niyyəti nədir? Alimini qorumaq. Alimini qorumaq da niyyətdir. Amma o alimini qorumaqla görür, neynir? Qarşı tərəfi yıxıb sürüyür, nə gəldi deyir. Amma düşünmürək, qarşı tərəf də müsəlmanlar deyir orada da. Kafirlər deyil, münafiqlər deyil. Ona görə də insan gərək ehtiyatlı olsun. İşlətdiyi hər bir kəlmədən. Necə ki, Allah Subhanahu taala görürsünüz, Quranda nə deyir? Deyir, hərə öz hizbinə görə, öz partiyasına görə sevinir. Qürur duyur. Bu günləri elədir. Hər kəsən elə bil ki, ayrılıb digər tərəfə qarşı düşməndir. Subhanallah. Öz səhvlərini, öz xətalarını görmür. Amma qarşı tərəfə nə istəyirsənsə deyir. Nə istəyirsənsə eləyir. Gəlib ona nəsihət deyəndə sən çevrilirsən ən qatı düşmənə. Ən qatı düşmənə çevrilirsən. Ona görə də insan həmişə özünə sual verməlidir ki, həqiqətən də mən öz qardaşımı Allah üçün, Allah rızası üçün mü sevirəm? Yoxsa yox, yoxsa dünyaya görədir, yoxsa ki, kimlərəsə görədir. Kiməsə bağlanmışam deyənə digər tərəfə nifrət eləməliyəm. Və dediyimiz kimi, bəzi səbəbləri alimlər qeyd ediblər qardaşlarım. Siz təsəvvür edin ki, Allah Subhanahu wa Taala Peyğəmbər sallallahu əleyhi və səlləm dinimizdə xoruzu söyməyə belə qadağandır. Allah Taala Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, xoruzu söyməyin. Çünki o sübh namazına durur. Əgər xoruzu söyməyə qadağandır biz müsəlmana necə? Biz elm tələbəsinə necə? Ondan da yuxarı biz alimə necə? Çünki təsəvvür edin ki, elə bir fitnələrdir ki, sən hansı tərəfi saxlasan tərəfini, digər tərəfdəki alimlərə, digər tərəfdə olan tələbələrə, elm əhlinə dil uzatmış olacaq. Bu yana deyir, mən bu tərəfdəyəm, bu yana pis deyir. Bu tərəf deyir, mən də bu tərəfdəyəm, bu tərəfə pis deyir. Ağızlarına gələn deyirlər bir-birlərinə. Hamı da deyir ki, biz alimləri qoruyuq. Ortada baxırsan ki, yoxdur xeyir şey. Sən alimi qorumaq adı ilə görün nə deyirsən bir-birinə. Ona görə də görürsən, Allah Subhanahu taala Peyğəmbər sallallahu əleyhi və səlləm xoruza belə söyməyə qadağa edib, amma görürsən ki, müsəlmana nəcrinə sözlər deyirlər. Və o səbəblərdən ən birincisi, dəyərli qardaşlarım, deyir ki, sevməkdir. Əgər deyir, qardaşını sevirsənsə, ona bu haqda xəbər verməlisən. O deyir, sevgini artırır müsəlmanlar arasında. Baxın, Peyğəmbər sallallahu əleyhi və səlləmin zamanında Ənəs ibn Məlik deyir ki, bir nəfər gəlir Rasulullah sallallahu əleyhi və səlləmin yanına, deyir ki, ey Allahın Rasulü, mən bu adamı deyir, sevirəm. Peyğəmbər sallallahu əleyhi və səlləm ona deyir ki, bu sevgini deyir, ona bildirdinmi? Yəni, demirsən ona. Deyir, yox, deyir, ged ona deyir. Və gedir ona deyir ki, mən sənin Allah rızası, inni uhibbukə fillah. Bu zikir var müsəlmanın qalasında. Bilirik, yoxsa yox. İnni uhibbukə fillah. Onun ardı cavabı da var orada. Yəni, sən məni nəyə görə sevirsənsə, Allah da səni sevsin. Allah da səni sevsin. Duaya baxam. Amma bu gün də mən eşitməmişim, heç kimsə gəlmədisin ki, mən sən Allah üçün sevirəm. Bəlkə sizdə kimsə bilir, kimsə gəldiyi ona. Sahabələr bilirlər, siz də Allahın rəhmətliyi kimsələrdən başqa, əlhamdülillah. Amma demək lazımdır qədər. Bu, sən, müsəlmanlar bunları unutublar bu sünnələ. Amma bu gün görsən, elə şeylər var ki, biz onları unutmuşuq. Halbuki ağzımızın içində də hər gündür qarşılaşırıq. Elə şeylərə gəlib girişmişik, elə məsələlərdən danışırıq ki, hansı ki, bizə heç biri lazım deyil. Heç bizi bizə lazım deyil, əksinə bizə ziyan gətirir olar. Çünki bir-birimizə nifrət, kin, düşmənçilik artır o şeyləri biz elə deyəcək.
Və sonra burada gəlib ki, Əbu Zər radiyallahu anhdan gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurduğunu eşitdim ki, əgər sizdən biri qardaşını yaxud dostunu sevirsə, onun evinə gəlib Allah üçün onu sevdiyini deyir, xəbər versindir. Gəlsin onun evinə, döysün qapısını, desin qardaş, mən səni Allah üçün sevirəm. Allah üçün sevirəm. O da ona cavabını deyir. Bu sevgini artırır. Sonra dəyərli qardaşlarım, ikincisi, hansı ki müsəlmanlar arasında o sevgini yaradı, bu da hədiyyələşməkdir. Müsəlmanların bir-birinə hədiyyə vermələridir. Hədiyyə besinəcə, hədiyyə adi bir şey deyil. Ola bilər. Siz görürsən ki, evdə qadındır, yoldaşın da, adı bir dənə balaca bir hədiyyə alırsan, yaxud da bir dənə gül alırsan. Necə sevinir qadın? Elə bir ki, dünyanı bağışlamış ona. Həmçə insanlar da belə deyir. Harasa qonaq gedirsən, hədiyyə alıb gedirsən. Deyirsən, əli boş gedməyin. Nəsə alın, verim ona. Çünki verirsən, insan da düşünür ki, hə, bu insan sayıb, gəlib, sağ olsun. Ona görə də müsəlmanlar, halbuki bunu bizə din əmr edib ki, Allah Rasulu əmr edib ki, bir-birinizlə hədiyyələşin. Yəni, şərt deyil ki, sən gedib nəsə böyük bir, bahalı bir şey alasan. İstənilən kiçik bir şey alıb qardaşıma hədiyyə etdiyin zaman gördün, o necə sevinəcək. Və gördün, o imanı necə qaldıracaq. Və necə Allah Rasulü buyurur ki, hədiyyələşin ki, bir-birinizi sevəsiniz. Əs-salam. Allah Rasulü buyurur. Başqa bir hədisdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, deyir ki, hədiyyə Allahın göndərdiyi gözəl bir ruzidir. Hədiyyəni qəbul edin və qarşılığında da daha gözəlinidir verin. Və başqa bir hədisdə gəlib ki, Allah Rasulü buyurur ki, əgər qarşılıq verməyə bir şey tapa bilməsən hədiyyə, onda onun üçün nə et? Dua elə. Əs-salam. Onun üçün dua et ki, ya Rabbi, ona da yetir. Mənim gücüm çatmıyor ona verir. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hədisdə ki, və Şeyx Albani rahimahullah həmişə bu hədisi zikr edərdi və deyərdi ki, məndir görməmişəm bu hədislə yaşayan bir müsəlman. Allah Rasulü buyurur ki, özün üçün istədiyini, öz nəfsin üçün istədiyini, qardaşı üçün istəmədiyicə, qardaşı üçün sevmədiyicə, qardaşı üçün istəmədiyicə iman gətirmiş olmazsınız. İman gətirmiş olmazsınız, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur. Ona görə də, əgər sən nə isə özün üçün istəyirsənsə Allahdan, onu öz qardaşın üçün də istəməlisən. Ona görə də günahlar var, ha. Günahlar müsəlmanlar arasında qardaşlığı pozur. Müsəlmanlar arasında dostluğu, mehribancılığı pozur. Sən elə düşünmə ki, mən günah edirəm, o günah yalnız mənim özümə, yox sənin ətrafına da təsir edir. Ona görə də baxın, görün, Allah Rasulü nə buyurur? Deyir ki, əgər görsəniz ki, iki bir-birini Allah üçün sevən, iki nəfər bir-birini Allah üçün sevirdisə və bundan sonra ayrılıblarsa bir-birlərinə, bilin ki, bu onlardan hansınınsa birinin etdiyi günahına görədir. Hansınınsa etdiyi bir günahına görədir. Ki, Allah subhanahu taala nə edib, onları ayırıb. O günahların təsiridir insana. Ona görə də hədiyyələşmək, bir-birinə hədiyyə vermək, o istəsəmək sənin qəlbində ona qarşı isinçmək. Ola bilər, bəlkə də xoşu gəlmir səndən. Ona görə Allah taala o Quranda var, deyir ki, möminlər o kəslərdir ki, yeryüzündə təmkinlə gəzərlər, fasıqlar onlara söz atdığında nə edərlər? Allahın salamı olsun sizə. Və sonra Allah taala nə deyir? Ola bilər ki, hətta bir-birinizə düşmən olan kəslər, sonradan görərsən ki, bir-birlərinə necə mehriban, yaxındırlardır. Onu sən aparıb hədiyə verməklə, onun qəlbində bəlkə sənə qarşı kim var, amma o hədiyə ilə o kin aradan qalxacaq. Görürsən ki, sənə nə edəcək? Başlayacaq sənin üçün dua etməyə, sənin üçün xeyirli, sənin üçün ardınca xeyirlə danışmağa. Həmçinin Allah üçün sevməyin, yəni sevgini artıran səbəblərdən dua etmək. O dua. Həmişə deyirik ki, müsəlmanlar bir-birlərinin dualarında unutmamalıdır. Səcdəyə getdin, Allaha tərif etdin, təzim etdin, Allah Rasuluna salavat gətirdin, ondan sonra başla dua etməyə müsəlmanlar üçün, qardaşların üçün, tanıdıqların üçün, qohumlar üçün, yaxınların üçün, valideynlərin üçün. Axırda saxla özü. Dua elə, nə qədər müsəlmanlar var yer üzündə, əziyyətdədirlər, imtihanlardırlar, sınaqdadırlar, xəstə olan qardaşlar var, dua elə Allah təala onlara şəfa versin, kasıbların ruzisini yetirsin, evsizlərə xeyirli ev, mini, sizlərə gözəl mini. Ancaq özümüz üçün istəyirik. Ancaq özümüz üçün. O, Allah Rasulun zamanında bədəvi gəlir məscidə ayaq yoluna çıxıram. O sahabələr onun üstündə cümmasında qorxudurlar onu. Və Allah Rasulun onu başa salandan sonra başlayıb dua etməyə ki, ya Rəbbi, məni bir də Muhammədi bağışla, ikimizdən başqa heç kəsi bağışlamır. Belə dua edir.
Allah Resulü deyir ki, sən deyir, mərhəməti geniş olanın o mərhəmətini daraltdın. Bunu Allah Subhanahu Taala'nın rəhməti, mərhəməti genişdir. İstə qardaşların üçün istə. İstə ki, Allah Subhanahu Taala içimizdən olan elm əhlinin sayını artırsın. İstə ki, qoy tələbələrin sayı çoxalsın, elm əhlinin sayı çoxalsın, bizlərə haqqı, doğrunu göstərənlərin sayı çoxalsın. Gəlsin də öyrətsinlər bizləri. Dəvət üçün istə, bərəkət dilə bərə, tələbələr üçün dua elə. Ona görə bu duaları hər bir müsəlman etməlidir səcdələrində. Ola bilər ki, içimizdən bəlkə də 100 nəfərdən birinin duası qəbul olsa kifayətdir. Birinin duası qəbul olsa kifayətdir, qardaşlar. Baxın, deyir ki, Əbu Dərdanın kürəkəni Safvan ibn Abdullah ibn Safvan radiyallahu anhu deyir, mən Şama yoldaşımın, yəni ata-anasının yanına gəldikdə Ümmü Dərda evdə idir. Əbu Dərda isə yox idi. Yəni, Ümmü Dərda yoldaşı idi Əbu Dərda. Və deyir ki, qaynanam soruşdu ki, bu il həc ziyarətinə getmək istəyirəm. Mən də dedim ki, bəli, deyə cavab verdim. O da belə buyurdu. Elə isə bizim üçün də Allaha xeyirlə dualar et. Yəni, getdiyin zaman bizim üçün də dualar et. Başqa bir hədisdə gəlib ki, həqiqətən də müsəlman bəndənin yanında olmayan qardaşı üçün etdiyi dua qəbuldur. Dua edənin başı üzərində təyin olunmuş bir mələk vardır ki, o hər dəfə qardaşı üçün dua etdikdə mələk də deyər amin, eyni misli sənin üçün də olsun. Yəni, sən Allahdan təsəvvür et ki, heç özün üçün istəməyə heç qalmayacaq. Sən onun üçün istəyirsən sənə, o şeylər hamı sənin üçün istənilir onsun. Ona görə də necə gəlib ki, Allah Rasulü buyurur ki, qardaşın, qeybdə olan qardaşı üçün etdiyi dua heç var rədd olmaz. Heç var rədd olmaz və qəbul olunan dualardandır. Və bu da müsəlmanlar arasında sevgini yaradır. Ola bilə bəlkə də sən hansısa bir müsəlmanı xoşlamırsan, qəlbində ona qarşı kin var, dua elə. Dua elə Allah Subhanahu Taala kini sənin qəlbində aparacaq. Bir gözdən heç nə qalmayıb qəlbində. Ağır deyə hər adama asan gəlməsin o. Deyirsən, dildə hə deməkdir, asan. Siz təsəvvür edin ki, Allahu Akbar, sahabələrdən döyüşlərin biridir. Qadisiyyə. Peyğəmbər sallallahu əleyhi və səlləmdən sonra baş verir bu döyüşdə, sahabələrin xilafətin zamanında. Qadisiyyə döyüşü olur. Və bu rəvayəti danışan deyir ki, yəni deyir ki, bu mənzərəni dildə deyir, danışmaq asandır. Dedi, mən danışıram, nə var ki, mən danışmağa. Amma yaşamaq da çox asan, çətindir, deyir. O halda olmaq və həmin anda o cürünə düşünmək, o cürünə əməl etmək çox çətindir. Və deyir ki, Qadisiyyə döyüşündə, deyir, üç dənə sahabədir. Biri, deyir, Həris ibn Hişəm, İyyəs ibn Əbu Rabiyyə, bir də İkrimə ibn Əbu Cəhəl. Əbu Cəhəlin oğlu İkrimə, sahabə olur. Amma atası müşrik idi, cəhənnəmli idi. Cahillərin atası idi. Yəni, üçü də yaralı və ölümcül halda üçü də eyni yerdə yıxılıblardır. Subhanallah. Və deyir, onlardan biri deyir, su istəyir. Həris ibn Hişəm. Suyu gətirirlər ona verməyə. Baxır, görür ki, yanındakı qardaşı, hansı ki, İyəş ibn Əbu Rəbiyyə, baxır ona, su gözü sudadır. Deyir, verin ona. Verir ona. O da içmək istəyir, görür, ikrimə baxır. Deyir, verin ona. Verir ona, ona çatanda o dünyasını dəyişir. Qaytarırlar ki, bunlar içsin, bunlar da dünyasını dəyişir. Allahu Akbar. Danışmağa nə var ki, dedik, hə? Amma o anda onu yaşamaq lazımdır. O imanları olmasaydı, onlar ona heç vaq eləməzdilər. O Allah Taala heç nəsib etməzdi ki, onları o cürünə etsinlər. Çünki onlarda iman var idi, ona görə onlar ona edirdilər. Ki, qoy məndən qabaq, mənim qardaşım içsin. Bizdə belə yoxdur, axı. Bizdə belə deyil. Ondan sonra görürsən ki, o sevgini artırmaq üçün səbəblərdən ziyarətləşməkdir. Müsəlmanların bir-birlərini ziyarət etmələri. Yaddan çıxıb. Aylarla xəstə qardaş yoxa çıxır, yoxdur. Bizdə sağalanda xəbər durur. Meçidə gələndə deyir, qardaş bir aydır yoxsan, haradasan? Deyir, balinçada idi. Bir aydır yox idi, balinçada idi. Xəbərimiz də yoxdur. Amma o vaxt elə deyildi. Onlar axtarırdılar, iki gün görməyəndə, üç gün görməyəndə zəngləşirdilər. Evinə gedirdilər, maraqlanırdılar. Haradadır qardaşım, niyə yoxdur? Və gəlib ki, bir müsəlman, digər xəstə müsəlmanı sübhdən sonra, yəni günorta vaxtı ziyarət edərsə, 70 min mələk onun axşama kimi onun üçün dir dua edər. Başqa rəvayətdə gəlib ki, axşam ziyarətə gedərsə, ta səhərə qədər 70 min mələk onun üçün dua edər.
Və deyir ki, bundan əlavə onun üçün cənnətdə bir baxça deyir hazırlanabilir. Ona görə də ziyarətləşmək müsəlmanlar arasında o sevgini artırır deyəli qardaşlar. Yadınızdadır, o Allah Rasulü danışır ki, əvvəlki ümmətlərdə bir nəfər öz qardaşını ziyarət etməyə gedir. Yolda, yolda bir mələk insan cildində onun yanına gəlir və deyir ki, bəs hara gedirsən? Deyir, öz gedirəm falan yerdə, qardaşım var, onu ziyarət edir. Deyir, bəlkə borcu zadı var, ona görə geyirsə almağa, deyir, yox. Deyir, bəlkə nəsə başqa bir dünya, deyir, yox, Allah üçün gəlir. Onu da deyir ki, bəs mən mələyəm, Allah tərəfindən göndərim, səni sınamaq üçün idi. Sən nə niyyətlə gedirdinsə, Allah subhanahu taala da səni sevdi. Ona görə insan o sevgini artırmaq istəyirsə içində, o ziyarəti etsin, qardaşını ziyarət etsin. Hətta ola bilər ki, bəlkə də neçə illərdirsə o ilə danışmırsan, amma bir dəfə gedirsən, o xəstə olanı ziyarət edirsən, o neçə illik küsülü həmsə aradan qalxır. Hər bir şey yox olur. Allah subhanahu taala əksinə o sevgini nə edir, daha da artırır. Ona görə müsəlmanlar bu günləri bu dəyərləri itirmişik, qardaşlar. Əksəriyyətimiz bu dəyərləri itirmişik. Ona görə də müsəlmanların zəifləməsi, qardaşlığın pozulması, müsəlmanlar arasında yersiz zənlərin çoxalması, yalan, böhtan, qeybət, həsəd, qəzəb. O söz demək olmur, ki, məsələn. Adam basıb gözünü çıxardılar. Bir dənə söz yazırsan, 10 dənə cavab yazır sənə. Deyə qalırsan, məhtəl ki, asma, nə olur? Yəni, o izah harada, səbirlə başa salmaq harada qaldı, yəni, bu hədislər harada qaldı. Dəfələrlə eşitmişik, bunlar hamısı. Dəfələrlə. Nə olsun? Elə bil ki, danışırlar, nəsiyyət edirlər, hamı kimdəsə axtarır. Nəsiyyət edirlər qardaşlıqdan, mən də başlayıram axtarmağa. Aha, deyə, bax, plan kəsən, bax, o beləncinə alandı, bax, belə eləyir o. Özümdə axtarmıram, ha. Danışırlar günahlardan başlayıram axtarmağa, görüm o günah kimdə var. Özümdə axtarmıram. Nə qədər ki, özümüzdə axtarmayacaq, oradan burada axtaracaq, o vaxta kimi də belə olacaq. O vaxta kimi də belə olacaq, qardaş, əlbəttə ki. Ona görə insan hər bir şey nə danışılırsa onu öz üstünə götürməlidir. Öz üstünə. Oturub üstündə düşünməlisən ki, bəli, deyilənlər hamısı mənə aiddir, qardaş. Məndən başqasına aidiyyəti yoxdur, mənə aiddir. Amma biz axtarıq onu da, görürüm kimdədir bu söz. Danışılan söhbət kimə aiddir? Ağlımda fikirləşirəm, adlar, filan kəslər. Ona görə İmam Məlik rəhməhullahın o qızınla yazılası sözləsi var, deyir ki, mən şəhərdə insanlar gördüm ki, xətaları, səhvləri çox idi. Lakin onlar onun bunun səhvləri barəsində araşdırmadılar və onlar onun bunun barəsi, səhvləri barəsində düşünmədilər. Ancaq öz xətaları, səhvləri barəsində düşündülər və onları düzəltməyə çalışdılar. Və sonra deyir, insanlar gördüm ki, ancaq işləri onun bunun səhvlərini axtarmaq idi. Ancaq otururdular, onun bunun səhvlərini axtardı, özlərini unutmuşdular. Özlərini unutmuşdular. Onu görə insan həmişə o necə gəlib ki, burada İbn Sirin deyərdi, deyir ki, əgər sənə müsəlman qardaşın haqda pis bir xəbər gələrsə, onun üçün üzr tapmağa çalış. Əgər üzr tapmasan, yəni deyinən ki, onun üzrü var, lakin mən bilmirəm. Bəzi rəvayətlərdə gəlir ki, 70 dənə deyir üzr tapıram. Bizdə 70 dənə nədən adı, şey qoyurlar boynuna. 70 dənə səhvini on qoyurlar boynuna ki, nə dərsən, üzr nədir? Onu üzr tapmaq olmaz. Üzr gətirən də üzrünü üzr gətirən də şey eləyərlər, yükləyəcəklər o səhvlərinə ki. Olmaz, nə dərsən. Mümkün deyil qədər. Onun görə nə qədər ki, bu şeylər olacaq, yəni o qardaşlıq da olmayacaq. Bitib gedəcək. Görürsünüz, əksəriyyətimiz deyir o yaxşı qardaşlar var, hansı ki, bu haqq olan dəvət yayılmağa başlayanda necə idi? Bərəkət vaxtı. Hamı deyir, abi, qaldı, keçmişdə. Hamı elə deyir. Əksəriyyət yaşlılar elə deyir. Neçə il ibadət edənlər elə deyir ki, o qardaşlıq qalmayıb. Yaxud çox zəifdir. O olur ya, yəni bu olmalıdır. Çünki biz qiyamətə doğru gedirik. Hər gün, obur gündən daha fitnəli olmalıdır. Yəni, müsəlmanlar arasında soyulluq da olur, görsən, tezdən mehribançılıq da artır. Bu şeylər olmalıdır, olur. Yaxşı ilə pis ayrılır, seçilir, Allah subhanahu taala təmizləyir. Bunlar olur. Amma biz qayıtmalı Peyğəmbər əsas sünnəsinə və bizim üzərimizə nə düşürsə onu eləməliyik. Biz onu ona axtarmamalıyıq ki, yox, o düzəlmirsə, o pissə mən də elə pisə qalam. Yox, o düzəlmirsə, özü bilər.
o düzəlmirsə özü bilər, cavab verəcək Allah'a qarşısında. Sən də sən, bu əhkamlar, qaydalar hamımıza aiddir, mənə, sənə, hər bir kəsə aiddir. Sən tələbəsən, istədiyi danışıb deyə bilərsən, yox, sənə də aiddir. Tələbəsən, daha çox sənə aiddir. Çünki mən sıraviyyəm, mən cahiləm, mənə ola bilər ki, get çatsın. Ona görə də bu cür şeylər mütləqdir ki, nə etməliyik, düzətməliyik bunlar özümüzdə. Və sonra burada deməli, qardaşlarım qeyd edir ki, sevgini artıran səbəblərdən həmçinin salamı yaymaqdır. Və Allah Rasulü buyurur ki, iman gətirməyincə cənnətə daxil olmazsınız, bir-birinizi sevməyincə də iman gətirmiş olmazsınız. Və sizə elə bir şey öyrədim ki, ona etdiyi bir-birinizi sevəsə, o dedir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ki, salamı yayın. Və həqiqətən də salam salamatlıqdır. Çünki müsəlman Allahdan salam verdiyi zaman artıq sən bildirirsən ki, mənim əlimdən, dilimdən sənə ziyan gəlməz. Çünki sən deyirsən ki, əssəlamu aleykum və rəhmətullahi və bərəkət. Yəni, mən tərəfdən sənə salamatlıq var, əminəmanlıq var. Və sonra burada bir gözəl bir hədis var, onu da oxuyaq. O, bir-birini sevənlər barəsindədir. Allah Rasulü buyurur ki, Abu Hureyra radiyallahu anhdan gələn hədisdə həqiqətən də Allah subhanahu ta'alanın bir elə qulları vardır ki, Allah ta'alanın. Onlardır peyğəmbər deyillər. Lakin peyğəmbərlər və şəhidlər onlara qibdə edəcəklər. Həsəd aparadı. Yəni qibdə. Həsəd pisdir. Həsəd pisdir, amma qibdə icazə verilmir. Yəni onlardır peyğəmbər deyillər. Onlar şəhid də o deyillər. Lakin onlara peyğəmbərlər və şəhidlər qibdə edəcək. Və sahabələr dedilər ki, onları bizə bildir. Biz də onları sevəkdir. Allah Rasulü buyurdu ki, onlar aralarında qohumluq əlaqələri olmadan, yəni bir-birlərinə qohum deyirlər, Allahın izni ilə bir-birlərini sevən insanlardır. Allah üçün bir-birlərini sevənlərdir. Və qiyamət günü onlar nurdan düzəldilən minbərlər üzərində üzləri nur olaraq oturacaqlardır. Bu Allah Subhanahu Taala'nın müjdəsidir. Allah üçün bir-birlərini sevənlərə. Ona görə insan hər bir zaman müsəlman bu hədisləri xatırlayıb, həmişə qəzəbini boğmağa çalışmalıdır. Hətta qarşı tərəf səhv olsa da belə. Və bilirsən ki, səhv danışır. Və bilirsən ki, 100-100 səhvdir. Amma Allah üçün nə edirsən? Susursan. Allah üçün susursan ki, o söhbət, o fitnə şişməsən. Və kimisə haqqına girməyəsən. Ona görə də Allah Rasulü buyurur, kimdir haqlı olduğu halda belə mübahisəni tərk edəcəksə, ona cənnətin ortasında bir yer var. Haqlı olduğu halda belə. Ki, sənin üzərində düşən nə etmək? Səbirli olmalıdır. Və bunlar hamısı saydıqlarımız bundan da çoxdur səbəblər. Yəni, bunlar əsas səbəblərdir. Yəni, əsas kimi götürək ki, yəni, bunları hər birimiz edə bilərik. Ziyarət eləyə bilərik, hədiyə verə bilərik, salamı yaya bilərik, dua eləyə bilərik. Yəni, bunları eləyə bilərik. Bu qədər çalışmaq lazımdır ki, bu şeyləri etmək ki, o qardaşlar möhkəmlənsin. O sevgi möhkəmlənsin qardaşlar. Yəni, hər kimi gəldi haqsız yerə ittiham etmək, hər kimi gəldi salamı kesmək, belə olmaz. Salam kesmək əmr olunub, bəli, bu şəriətin əhkamıdır, təhsir hamısı var, lakin hər kimi gəldi təhsir etmək olmaz. Təhsir olunur o kəs ki, onu etdiyin zaman ona faydası dəyəcək. Faydası dəyməyəcəksə təhsir eləmirsən. Hər şey qaydasında olanda gözə olur. Hər şey şəriətdə qaydasından qırağa çıxanda o ifrata varır və o şeydə heç vaxt xeyir və bərəkət olmayacaq. O şeydə heç vaxt xeyir və bərəkət olmaq. Bu cür nə hərc-mərclik, kim-kimi istədi danışır, kim-kimi istədi dalacaq, nə gəldi deyir və belə olacaq. Ona görə də bərəkət də etəcək, hər bir şey də etəcək. Allah subhanətə dua edirəm ki, Allah Taala bizləri bir-birimizə sıx bağlasan, bir-birimiz arasında sevgini, mehribançılığı artırsan, bizləri şeytandan, onun fitnəsindən, hiləsindən qorusun, bizləri dünyada və ahirətdə möhkəm bir kəlimə olan, la ilahe illallah kəlməsi də sabit qədəm etsin və bizləri yalnız müsəlman olduğumuz halda bu dünyadan köçürsün. Subhanəki Allahumma və bihəmdik, əşhədu an la ilahe illə, əntə əstəğfirkə və ətub iləkə.